Üç ölkənin, Rusiya, Azərbaycan və Ermənistanın baş nazirlərinin müavinləri, həmin ölkələrin liderləri tərəfindən yaradılmış işçi qrupu çərçivəsində müntəzəm olaraq görüşür. Cənubi Qafqazda bütün iqtisadi və nəqliyyat kommunikasiyalarının bərpası barədə liderlərin razılaşmaları ilə əlaqədar praktiki aspektləri nəzərdən keçirir. Bunu Rusiyanın xarici işlər naziri Sergey Lavrov mayın 10-da Prezident İlham Əliyevin qəbulunda olarkən deyib. Əlbəttə, bu müxtəlif marşrutların çox mütəfəssəl müqayisəsi ilə bağlıdır. Lakin biz şübhə etmirik ki, bütün Cənubi Qafqaz dövlətlərinin və onların qonşularının maraqlarının balansına nail olmaq zərurəti nəzərə alınsa, bu isə potensial baxımdan çox ciddi nəqliyyat hubudur. Onun əhmiyəti regional çərçivələri aşır. Onda biz müasir qlobal iqtisadiyyatda və lojistik zəncirdə öz ortağ mövqelərimizi əhmiyyətli dərəcədə möhkəmləndirə bilərik siz hərbi əsirləri, tarixi irsilə, dini irsilə bağlı hər hansı sui-istifadəallara yol verilməməsini xatırlatdınız. Biz bütün bu məsələlərin maksimum konstruktiv şəkildə həllinə kömək etməyi çox istəyirik. Beynəlxalq mədəni irsin qorunub saxlanmasına cavabdeh olan təşkilat kimi UNESCO da bu səylərdə iştirak etməkdə maraqlıdır. Biz bunu mümkün edəcək şəraitin yaradılmasına kömək etməyə hazırıq. Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşmasına Rusiyanın maraq göstərdiyini vurğulayan Lavrov qeyd etdi ki, vaxtilə uzadılmış münaqişədən çıxmağın iqtisadi aspektləri üzərində diqqətin cəmləşdirilməsi üçün birgə işlər bundan ötrü optimal çərçivələr yaradır. Münasibətlərin ümumi kontekstini əsas götürsək, sizinlə tamamilə razıyam ki, indi bu mərhələdə, yəqin hər hansı başqa münaqişəli şəraitdə, münaqişədən sonrakı vəziyyətdə olduğu kimi baş verən bütün hadisələrin daxili siyasi prosesə proyeksiyası ilə bağlı aspektlər var. Lakin hörmətli İlham Heydər oğlu, sizinlə 100% həmrəyəm ki, bu cür qeyri-konstruktiv, xoşa gəlməz xarakter daşıyan ritorika işə kömək etmir. Ümidvaram ki, bu gün və sabah Xarici İşlər Nazirliyində aparılacaq danışıqlarda biz Rusiya Federasiyasının prezidenti ilə sizin razlaşmalarınızın maksimum vicdanlı və dəqiq şəkildə yerinə yetirilməsi üçün iki tərəfli münasibətlərimiz çərçivəsində yaranan bütün məsələləri ətraflı müzakirə edə biləcəyik. Dağlıq Qarabağda və onun ətrafında münaqişədən sonrakı vəziyyətin nizamlanması prosesləri barədə fikir mübadiləsi aparacağıq. Sergey Lavrov bildirdi ki, iki ölkənin prezidentləri və Ermənistanın baş naziri arasında əldə edilmiş razılaşmaların konstruktiv nəticələrə imkan verən şəraitdə yerinə yetirilməsi üçün Rusiya öz töhfəsini verməyə çalışacaq.